Hürmetli vatandaşlar. Bugünkü leksiye dersimizi başlayacağız. Leksiye dersi de Gaje Rose. Washington'dan sözdeyiz. Bugün çiz daha. Şkemen 21. 2. ayın 8. günü. Aptiki düşen be vatandaş. Bugünkü vaziyetten eysak Amerika Qoşmuşt Штаtlardan prezidenti javob berdi. Tunislatindagi deki Jong-gotaurus də birey Şinpyong-taurus də şəhsdədi. Birə şununğa münasibətlikli sözdəyimiz. Onda yana bir qızıqarlıq birliyə kilib qaldı. Bunun ma'nisi nima desiniz, sual qoysak Çünkü internet tamlarını eşvetti mu dep sual koysak ateli kılandı, kılmamdı, baldırlı kılandı, kılmamdı bilmemiz. Dike ona bir kızık, kızık küçük haberi süpte de anlatımız Bu de geldi kendi yaşla Allah kaçan bunu bilip oldu uygar yaşları. Biz de ki çıkıp kalan balsak mı? Bunu leksiye kılıp silahı sözlerimiz andı yani bir gep. ki, Şaura nependə tərcümə qələyətqan cazo lagirlərə doğrusudakı məqalənin 4-5 5-ci qismi qalıb qaldı. Ularını tərcümə qılı təyyarlaq qoydum. Kələr müşəbbətinin şənbəyə, şənbək günləri vətəndaşlığa oğultumuz bir məqaləni ya yani, yəni bir leksiyanı qodə sözləsək başqa vəziyyətə əlaqədar xəbərlər qalıb qalıdı ekan vətəndaşlar Шыңы бүген лексиәне бақытаймыз әмізі. Лексиә мұндақ бақытаймыз ауал. Президент Джо Байден шәмбі күні CBS-нің зияартаны құбыл қылғанда Djungo Amrekin münasibəti üstə də toxtaldı. Assarayın görəndən birisi Jinping ilə telefon əlaqəsi qılmağanlığını etiraf qıldı. Qarşı prezident Joe Biden başqa dövlət rəhbərləri ilə telefon əlaqəsi ornatdığını və telefonda söздəşdiklərini bildirdi. Prezident Joe Biden bunu da qərsət etdi. shi zinpinga tilpon bermaganligimning hech qanday sababi yo'q diqqat vatandoshlar vo ya'ni si zinpinni maqtagandek bo'ldi lekin ogohlantirib mundoq dedi ishki davlat hungo Amerika munosabati prezident Trump tramp vazifatuga masgildiki munosabatlarga o'xshamaydi demak bu metodniki o'zgarishmi yoki tafakkurniki o'zgarishmu yoki siyosatniki o'zgarishmu yoki vosita usul chorlarniki o'zgarishmi buni hozir bir nima deyolmaymiz vatandosh nema deydiu desangiz davlat Amerika munosabati prezident tramp vaziputegan mazgildaki munosabatlarga o'xshashmaydi Ши Цзинпің тоғырысы тоқталғаны президент Чау Байден мұнда көсет. О, ең тағын әқілліқ. о, күшлік. Президент тәуірді сабық президент Трамп деме дегенеді, мәселі, Ши Цзинпің о, менің достым. О, әқілліқ күшлік адам. О, жүнгі тарихыды ке әң мүйім рәхбір. Müşündak geplerini sabık Prezident Trump şundak diyen idi. Bugün hem de Prezident Biden, Joe Biden deydi o intayin ekillik. Şundaklı o intayin küşlük. Onun da yok. Yani benim demek şu Onu ten kılmak için emesmen. Bu pekat riyallık. Onun vücudu da demek ki rahatiyat yok.

Ишел, онның го шундый дип geldi. Яна президент Джо Байдын сабык президент Обамагы момун президент булып торган 8 ел иседе Beijing-га кан чыгытым баганлыгыны би сынап vatandaş. Шу вакытлардан башлапдым, мен дәвамлык моңдак дип geldiм ди. Без тоqаныш bunafar amerika rahbiani jo bayden prezident jo bayden hozirgi ikki ming to'qqizinchi yildin ikki Muavun o'n yettinchi yilgacha prezidentlik davrda shi zinin ilib borgan mkim la to''rid to'xtaldi bu lekin oturmizda kaski riqobat bor Америка жүнгі ваттырысы да кәскен ба. Мән, мән. о біледіған шәкілді іш әліп бармай мән. Бақат әм президент жау Байденнан деген сөзі, яки еңілік десек, мән о біледіған шәкілді іш әліп бармай мән. Яны, рейс Си біледіған шәкілді іш әліп бармай мән. О, чүнкі бізге Аллы қачан сегін алтар қатты.

Президент Трамп эш кылды, кашкан эш кылды дийле. Джөнгө карта сиясаты ачыкарл диде. Катты-катты сүз дийле. Мәсәлән, президент Трамп бүген менән дәлатштакаты май бамбер шунда катты муамеле кылды дийле. Азыркы көнне шуга. Шифады шуга. Энди мен онда эш кылмайман дип президент җавап айдән. Энди кандак Beyə də ocaq konkret bir gəp yox. İşkilməyən biz xalqara prinsiplərə əhmiyyət verimirik. Demək, mən onda işkilməyən deyəndə biz xalqara prinsiplərə əhmiyyət veririk. Xalqara prinsip ümumi icra ümum etiraf qılğan bir prinsip. Məsələn, onun prinsipi birləşmiş dövlətlər təşkilatının prinsipi. Yəni başqa ikinci bir prinsip yox. Hala qara prinsip Birləşmiş Dövlətlər təşkilatının prinsipi. Hazırkıcə Məleyi prezident Obama dövründə, səbəb Məleyi prezident Trump dövründə səbəb Jüngo hökuməti Birləşmiş Dövlətlər təşkilatının qaysı qanununa, qaysı nizamnaməsinə əməl qıldı? Məsələn, Alaylı Müstədemokratlar partiyasından dahi Belkelin'in dövründə iki dana işkə porça şəxsiyyət hüquq xitab naməsi imza qoydu Jüngo. Onun qaysını icra qıldı? Qaysını? Xalq Vekillər Qourultayının təşkilçiliyi təşvirdi. Yox, yox, yox. Məsələn, Xalqaro Siyasət, İctimaiyyət, Mədniyyət hüququ, Xalqaro Əhdnaməsi, Siyasət və Ərkilikə qov Xalqaro Əhdnaməsi deyəndə, Xalqaro qanunluluğun prinsiplərinə imza qoydu. Bunun qaysını icra qıldı? Bu yerdə prezident Joe Biden əfendi deydi, biz xalqaro prinsiplərə əhmiyyət veririk. Beyədə Jüngo'nun iqtibledilib geliş barmı? Yəki Jüngo xalqara prinsiplə təqiqledir aş barmı? Və ya prezident Joe Biden məşəhəqətdə Jüngo'ğa bəsimişil təmlikən konkret şey yox vətəndaşlar. Tez xəbər. Prezident Joe Biden ilə Şi Jempin telefondu söhbətinin neqezlik əsasları belgiləndi. Bunu kim dəvət edə, Dovi Torbiti dəvət edə. Bu xəbər ikinci ayın 8-ci günü Dovi Torbiti elan qılın. Xəbər namaz məzmunu məxəbr mündəq başlandı və danışdı. Prezident Joe Biden Ağsarayə girdi. Amerika-Çin qüyuş iki tərəf qiyos paraz üstə durmaqda. İki dövlətin yuxarı dərəcəli rəhbərləri Xi Jinping və Joe Biden telefonda qaçan söhdüşüdü. Nəmi doğru da söhdüşüdü. Söhdüşüdəğan məzmulları əsasən də Amerika-Çin münasibəti Hazır dərsdə yenə başqa-başqa görürük. Demək bu da Dovi Torbət oturuq qoyubadı. Bu təxərrürət oraq dövrdə bu laba bir nəsi deyə mələyotruq qoyubadı deyilir. Dovi Torbətə ən axırda munda qərar qıldı. Bu qərarğa diqqət qoyaylı. Ən axırda Jüngo Amerika real mənfəətləri öyləşib. Münasibətlər də məlum yumşaş iş qəşürdü. Hazır Doviy Tor betənən qərəzli bir parız deyildi. Hazır real menfəətləri, göz aldığımızı ki menfəətləri gözləyib, Amerika vələy çünki müvafiq dərəcədə məlum, dərəcədə münasibətlərdə yumşaq işqaşırdı deyildi. Yumşaq şaşı işqaşır, lakin qəmmət qararları qatlamədikə toqonuş barğan səri ciddiləşdi. Шки дәуләтнен, мәсә, Америк тәкітлэйдіған қыммэт қарашдардыки токунуш барған суре джиддилі шыду, кэскілі шыду. Бу ноқтады президент Джо Байденнен сөздіргі чад альмэт бауатлари дықкат қылғандак, Ши Чимпингнен өчуды дэ демократия дэген нәсі йоқ. Дигэллик охшаш болмаға Oturusluq fərqdır, açıq-bərgelikdir və ya ki aşkarlıqlanlıqdır. Şe championun uğuru demokratiyadır, yoxdur digəllikni hazır dovitorb idi. Fərq nə ki dövlət oturusluq fərqdə aşkarla bərgelikdir deyib tərlə qıldı vətandaş. Şundaq bolğanlıqdan hal qılıb məsələdə. Məsələn deydi dovitorb, Hong Kong, Tibet, Uyğuristan, Tayvan məsələsəni Amerika har gez tashlab ketmaydi bu jong'uluqni maydoni dovito biti joulni maydoni balki partiyaning maydoni yoki bir matbuot xodimlarining maydoni qandoq bo'lishidan qat'iy nazar duviobi hukm qilyotidiki qimmat qarasha Hong Kong, Tibet, uyg'uriston tayvan masalasini Amerika her je taşlap etmeydi. Yana dawamlıq, erkillik, kişilik huququ dəstək qıldı. Joğoğlu qımmət qaracları hücuma qozğaydı, xər elan qıldı Amerika. Demek. Duvi Torbid'i, Amerika bu devletin karakteri ve bu devletin kurulmuş siyaset tüzelişi, devir ve yallık asasını icra kıldıkları oturu koydukları siyasetler doğrusu da Duvi Torbid'i bir gün mışında hüküm kıldığı deymişiz vatandaş. Belki Allah kaça yüzünün yolunu tallap algan Cüngo. Cüngo yolunu tallap aldı. Allah kaysa yol? Kaçan tallap aldınız yolunuz ne? Cüngo'lu

Orıştın ki Amerika'nın taşkın siyasi zor valla karıştırış bulup geldi. Bugün sizinle münasebeti sizinle Uyghurluğu zor valla kılışınızı Amerika kanç ile kollayışı mümkün. Töt yıl ütüp gitti. Sabık devlet şakası, Mike Pompeo şunca katlık sözlep gitti. Endi bir yerde bir sözü koyup bakayla vatandaşlar. President Biden, Joe Biden hükümetinin siyasi cellüye. Renneydi de. bu yerda strategilik kamkillik savrichollik bu bo'ladi strategilik to'xtab turish kutib turish deganlikbu bo'ladi yoki strategilik hol o'zini tuta ilish deganlik bo'ladiu qaysi mazmunda tarjima qilsangiz har bir mazmunda bir siyosat va vatandosh man bu yerda agar kutib turishni tanlab oladigan bo'lsam Aramızdaki geple Allah kaçan oturu koyulup oldu. Bunun da kırık şıl burun oturu koyulup oldu. Bu bugün gün de Hong Kong, Tibet, Uyguristan meselesi konu mesele. Bu prezident Trump, sabıq prezident Trump oturuq qoyğan məsələlə əmas. Bu gün prezident Joe Biden oturuq qoyulğan məsələ əmas. Bu kənə məsələ vətandaş. Biz təqibləb geldik sizlərə, eşinmədi və. Demokratlar partiyasının daxili sabıq prezident Clinton 1998-ci ilin 6-cı ayının 26-cı günü Beycinə düşdü. O vaxtda Amerikağın siyasəti və Amerikanın cəmiyyət qiyabından qorxursunuzmayın deyim qo. Paxtaq asmanda oğru üçün degan çaqlayı də vətəndaş. Şu vaxtlarda prezident, Kelintin, sabiq prezident Kelintin jungul siyasəti aşkar oturqoydu. Bunun içində Tayvan məsələsini qoyubturon. Qandaq hal qalırmız. Hong Kong məsələsini qoyubturon. Demokratiya məsələsi axır partladı çıxdı qo.

Birinci ayının on dokuzuncu günü Prezident Trump hükümet devlet şakatı Mike Pompeo ne mi dedi? Ceyni sadı. Kırgınçılık dedi. İtlik kırgınçılık uyğurlan. İt saniyetke cinayet. Tügüde de eğitilip oldu. Aşkarı hop oldu. Gep şuna endi Prezident Joe Biden devri kirgende cellerin ney? Kütüp duruş, saklap duruş. Kendi cüngo mesele oturu koyulup oldu. Bu meselelerine kanda kalkılışız. yan hikkinchi kuni bbcga chiqdi xabar bu millatda oniy topdingiz bo'zak topdingiz uning ayol qiz bola choqasi bo'zak aytdingiz haqorat qildingiz bu endi haliqi qirg'inchilik qilyapti itnik tozalash ilib beryapti degan siyosatga pok qo'shildi biz uning ustiga silarga yana nimadan boshlab birinchia yigirma to'qqizinchidan boshlab 29 tok kuzunju kuldun başta biz genocide ma. Cezala göre doğru ki kaylan eslek söz hep geldi kuvvetendeşle. Şuna bugün eğitimiz ki en de siyaset yolun tallap oldu. Siz tallap alamadınız. Tallap Zorvallıq bildiğən bu Jönq hökuməti bu dünya qəbul qılınmaydı. Ən axırda buda qaraqlar məsələlərini qəndə qal qılış. Məsəl işki qismdiki məsələlərini qəndə qal qılış ki dövlət. Məsəl bu yerdə Amerikanın işki qismi nəmişəm məbçənməyim. Bu Jönq ola şunda qoyubdu. Lakin məsələ işki qismdiki məsələlərini qəndə qal qılış. ның дәрдесігі бағлық Аміргі жүнгі мұнасып өте. Бүген шыңа жүнгі хүйкеметті үшкей қысыңыздегі мәсілелеріні қанда қалқылы сіз. Жәллерің әйт. Бүйәді әйтқанды президент Джо Байдың күтіп түрмен. Қанда қалқылы сіз деге мәне айтшықамды үшіммам, алдымызды көрмәз, вәтендаш. Біл